Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Bura Bakı şəhəri, Xətai rayonu, Naxım evi 17A ünvanının ikincisi yarımçıq qalan binanın zirzəmisidir. Qaşqınlar burada çox ağır bir durumda yaşayırlar. Əgər buna yaşamaq demək olarsa, çox ağır vəziyyətdir. Çox ağır bir vəziyyətdir. Bina qəzalıdır. Qəzalı binadır. Evdə olan bütün əşyalar hamısı çürüyübdür. Çünki pol nəmişlikdə polun altı su verir. Tamamilə sudur. Yaşamaq qeyri-mümkündür bir sözlə. Bir neçə yerə yazılı müraciət eləmişik. Şikayətimizə baxan yoxdur. Qaçqın koma getmişik, yazılı müraciət eləmişik. Prezidentin qərarı var, qaçqınlara ağır durumda olanları mənzillə təmin edəsiniz. Ancaq şikayətlərə baxan yoxdur, bizlə maraqlanan yoxdur. Gəlib yoxlayan yoxdur. Evdə olan bütün ev əşyaları hamısı çürüyübdür. Vəziyyətimiz çox ağırdır. Özümüz Laçın rayonuna məcburi köçkünük. Laçın rayonu icra hakiminə müraciət eləmişik, baxan yoxdur. Bizlə maraqlanan yoxdur. Prezidentimizdən xahiş edirik, bizim bu durumumuzu nəzərə alsın. Torpaqlarımız işğaldan azad olunana qədər bizi müvəqqəti olaraq mənzillə təmin eləsin. Çünki bizim vəziyyətimiz çox ağırdır, yaşayışımız çox pisdir, ağır durumdayıq. Olan bütün ev əşyalarımız, xalçalarımız hamısı çürüyübdür. Bütün yorğan döşəklərimiz çürüyübdür.